Azərbaycan Respublikasının Pakistandakı səfiri Əli Əlizadə Naxçıvan Dövlət Universitetinin qonağı olub. Muxtar Respublikaya səfər edən xarici qonaqların, səfirlərin və diplomatik nümayəndəliklərin universitetdə artıq ənənə halı aldığı görüş Ali Təhsil Ocağının diplomatiya kabinəsində baş tutub. Universitetin rektoru Elburus İsayev qonağı salamlayaraq rəhbərlik etdiyi Ali Təhsil Ocağı barədə məlumatlandırıb. 44 günlük vətən müharibəsində Pakistan dövlətinin siyasi və mənəvi dəstəyini diqqətə çəkən rektor Pakistan dövlətinin tutduğu qətiyyətli və prinsipial mövqeyin xalqımız tərəfindən də həmişə böyük rəğbətlə qarşılandığını diqqətə çatdırıb. Azərbaycan Respublikasının Pakistandakı səfiri Əli Əlizadə universitetlə bağlı xoş təəssüratlarını bölüşüb. Qeyd edilib ki, Pakistan Azərbaycanın haqq içində hər zaman dövlətimizin, xalqımızın yanında olub, bizə öz dəstəyini açıq və birmənalı şəkildə ifadə edib. Səfir Ali Təhsil Ocağının beynəlxalq münasibətlər ixtisası tələbələri üçün mühasirəsində bildirib ki, Pakistan Azərbaycanın müstəqilliyini Türkiyədən sonra tanıyan ikinci ölkədir. Azərbaycan Respublikasının müstəqilliyi Pakistan tərəfindən 1991-ci il dekabrın 12-sində tanınıb. Vurğulanıb ki, Pakistan həmçinin Azərbaycanda səfirliyini açan ilk ölkələr sırasındadır. İki ölkə arasında diplomatik münasibətlər 1992-ci il iyunun 9-unda yaradılıb. Diplomat hər iki ölkə arasında xarici əlaqələri tarixi faktlarla tələbələrə çatdırıb. Qarşılıqlı müzakirədə təhsil sahəsində gələcək perspektivlər dəyərləndirilib. Müəllim və tələbələrin sualları cavablandırılıb. Bu gün tələbələrlə görüşdük, Pakistan-Azərbaycan əlaqələrinə dair interaktiv söhbət apardıq. Həmçinin Azərbaycanla Pakistan arasında müxtəlif sahələrdə əlaqələrin perspektivlərini müzakirə etdik. Bundan biri də təhsil sahəsində əlaqələrin inkişafı idi ki, nəzərdə tuturuq ki, gələcəkdə Pakistan universitetlərindən biri ilə Naxçıvan Dövlət Universitetinin arasında əməkdaşlıq haqqında memorandumun imzalanmasını təmin edək, həmçinin tələbə mübadiləsi həyata keçsin. Səadət Əliyeva, Ramilərin adqızı, xəbərlər.